Bir sualımız var idi ki, mənsub həllat kimdir? Onu barədə məlumat verir. Sufi olub, sufi şeyhlərindən olub. Yəni sağlam və salamat etiqad sahibi olmayıb. Sağlam və salamat etiqad sahibi olmayıb və fəlsəfə fikirləri olub və istəyib ki, nəsə maraqlı bir şeylər desin deyə bilməyib. Yəni alandıra bilməyib. Çünki nəyə görə? Çünki sünnəyə zid olsan, düz söz deyə bilməyəcəksən. Yəni sünnədən çıxdın, nəsə nə gəldi danışacaqsan ağzına gəldi. Nə vaxtı düz olacaqsan, sünnəyə uyğun olanda. Bəli. Deməli, biri var, özünü belə şahid kimi təqdim edir. Bir müsahibədə Mənsub Xəllat haqda deyir ki, əsl şiirlərində Allah haqqında rəqs edir, lakin dindarlar onu edam edir. Bu haqda nə deyə bilərsiniz? Yəni, Allah barədə yəqin düzgün şeylər danışmıyor da. Və dediyi nə deyib məsələn? Deyir ki, Allah Adəmi yaradı və mələklər deyir ki, ona itaat edin. Şeytan qəlbində o qədər böyük ki, Allah içki var idi ki, o Adəmə səcdə etmədi. Maşallah. Bu ağıllı adam deyir yəni. Bu normal söz deyil. Bu normal söz deyil. Yəni demək istəyir ki, belə baxanda edam olmasa adamdır. Təbii ki, xəlifə başçı tərəfindən. Adam demək istəyib ki, adam demək istəyib ki, yəni Allah Taala əmr elədi iblisə ki, mələklərə ki, Adəmə səcdə edin. İblis də onların içində idi. Birinci iblis mələk deyildi. Allah dedi ki, kənə minəl cin, cinlərdən idi. Allah Taala cinləri tüsüz oddan yaradıb, mələkləri isə nurdan, insanı isə torpaqdan, palçıqdan. Amma demək ki, o da mələklərdən idi, sonra şeytanlaşdı və ya iblisləşdi, bu səhv sözdür. O elə iblis idi, aydındır, mələk deyildi. Allah Subhanahu wa Taala mələklərə əmr elədi ki, səcdə edin Adəmə və Adəmə səcdə Allaha səcdə idi. Adəmə səcdə deyildi, çünki Allahdan qeyrisinə səcdə eləmək olmaz. Aydındır, Allah Subhanahu wa Taala Adəmə səcdə edin deməklə, yəni özünə səcdən əmr eləmişdi orada. Çünki səcdə Allahadır. Sadəcə Adəmi təzim eləmişdi, təzim. Yəni məxluqlar içərisində üstün olduğunu bəyan eləmək üçün. Bu deyir ki, şeytan səcdə eləmədi. Çünki Allah o qədər sevirdi ki, o səcdən bölüşmək istəmədi. Yəni Adəmə əylmək istəmədi. Bu, yəni münkər bir fəlsəfədir. Buna bir çox tərəfdən cavab vermək olar. Ən mükəmməl və ən doğru, əgər iblis Allaha ubudiyyətdə və ibadətdə muti birisi idisə, muti birisinin və tabi olan birisinin marağında olmamalıdır ki, ona əmr edən nəyə əmr eləyir? Madam ki, o əmrində ondan razılıq istəyir. Əgər muti, itaət eləyən birisi, əgər o həqiqətən də vəsf olunan kimi muti və itaət eləyən biridirsə, itaətdən çıxdığında Rəbbinin qəzəbinə düşər olacağını, özü demişkən şeytanlaşacağını bilirdisə, burada hansı aydındır, ibadətin məqamından söhbət ki, bu asiliyin özüdür. Bu asiliyin özüdür. Çünki itaət eləyən mələklər idi. Ona görə mələklər demədilər, ya Rabbi, nətər yan səcdə eləyək? Səcdə, səcdə. İblis yox, iblis şey elədi. Çünki mələklər bilirdilər ki, əmr edən Rəbdir. Və bu nə əmrdirsə, onun razılığı, tərki isə onun qəzəbidir. İblis qəzəbin gözünə aldı və özü demişkən şeytanlaşdı. Burada ibadət yox, burada üsyandan danışmaq olar. Bunu bu cür qələmə vermək, bu çox münkər və batil bir fəlsəfədir. Bəli. Həmçinin, misal üçün, Mənsub Xəllatın deməsi ki, və ondan sonra bir neçə əsr yaşamış Nəsiminin də deməsi ki, mənəm haq, mənəm haq. Bu sözün mənası nədir? Fəlsəfələr bu mənəsidir. Ümumiyyətlə,
nesil mi bari de? Allah alem yani belə yani belə görsənir ki onu oxumaq lazım sonra. Yani şiirlerinin zahiri yani şeye yani xəlalli görsənir. Əqidədə aydındır və fikirlərdə problemli olması görsənir zahirində. Lakin biz tam oxumamış heç nə deyənməliyik adam var idi. Çünki Sovet dönəmi yani özünüz də bilirsiniz ki Sovet dönəmin bizə təqdim elədiyi bəzi yaxşı adamlar pisdir. Və bəzi pis adamlar yaxşıdır. Bu məsələyə biraz baxmaq lazım. Bu məsələyə baxandan sonra təbii ki zahirən bizə verilən beytlər, məktəbdə oxuduğumuz şeirlər o zahirən bəli küfrə bərabər sözlərdir. Amma Allah aləm yani insanın itiqadını oxumaq falan vesaire biraz mən düşünürəm ki adam barədə danışırıqsa lazımdır. Biz adam barədə danışanda şey eləmirik belə. Nə gəlir danışmırıq. Narahat olmasın. Aydındır? Dəqiqləşdirmək sonra, oxuyaq sonra, bilək sonra. Bəli. Allah bilirdi. Amma belə məsləhət deyil. Deyilsən nəsin oxumaq? Gəl Allahın kəlamını oxu. Allah bilirdi sən niyə imkan verdi ki, balaca uşaqlar fəciə edəlsinlər. Nə edəsinlər? Fəciə edəlsinlər. Allah bilirdi sən uşaqlar niyə fəciəni öldürər? Niyə imkan verdi ki, onlar fəciə edəlsinlər? Harda? Yəni ümumiyyətlə dünyada? Ümumiyyətlə Allah Subhanahu wa Taala'nın qədərinə etiraz. Bu məsələ, təbii ki bu ateistlərin sözüdür. Allah bilirdisə, deistlər və s. və l-axır. Bu çox yönlü cavabları var, şəksiz. Birinci, məlik öz mülkündə nə edirsə soruşulmur. Məlik öz mülkündə nə edirsə soruşulmur. Allah hər bir şeyin sahibidir. Və hər bir şeyin, hər bir işin əvvəli də, axırı da onun əlindədir. Və etdiyi hər bir şeydə hikmət var. Və insanın Allah Subhanə və Teala'nın kovunda idarəçiliyinə ağlı ilə müdaxiləsi ağılsızlıqdır. İnsanın Allah Teala'nın kovunda yerlərdə və göylərdə, sularda və dənizlərdə və quruda idarə etdiyi idarəçiliyə ağlı ilə yanaşması ağılsızlıqdır. Sən o dediyin yerlərdə hardaş orada nələrsə oldu və kimlərsə öldü filan vəsə təbii ki bu bir müsəlman olaraq əgər müsəlmanların başına gəlibsə ümumən hansısa bir insanın başına gəlibsə fərqi yoxdur xüsusən də uşaqların insana təsir edən şeydir. Amma mütləq ki Allah Subhanahu wa Taala zülm eləməz. Bildiyi bir şey və bir hikməti var. Allah Subhanahu wa Taala orada olan insanların əməlini zahirən və batinən bilir. Onlar nəyə layiqdir və nəyə haqq eləyirlər onu da bilir. Elə yerlər var ki, orada uşaq alıb satırlar. Zalimdirlər, uşaq orqanı satırlar filan. Allah subhanahu onların başına gətir. Sən nə bilirsən onlar kimlərdir? Allah onlara daddırmaq üçün. Beləliklə biz bəzi zalimları, bəzi zalimların üzərində hökm sahibi eləyərik ki, başa düşsünlər elədiklərini. Ona görə Şeyxülislam İbn Teymiyyə rahmetullah aleyh deyir ki, Allah Teala bəzən bir zalimin üzərinə o biri zalimi musallat eləyər. Başa salsın o. Yəni bunu dilin ancaq bu bilir. Aydındır? Sən zahirən görsən, sən bunu niyə belə zülm eləyir bunu? Amma məsələ həqiqətində zülm deyil bu. Etdiklərinə birə-bir olaraq cavab versə gərək özü də məhv ola. Ona görə məsələn sən girsən birinin evinə, həmin o sual verən adam, mən gəlsəm sənin evə qonaq və sən məsələn evdə yoldaşı danlamısan, uşaqları danlamısan, filan hamın belə hətta cəza tətbiq eləmişsən, zahirən budur ki, sən zülm eləmişsən. Mənim gəlib sənə deməyim ki, qara sən zalım adamsan, bir insafın olsun filan belə. Bu cür mənim sənin idarəçiliyinə ilk mənzərədən gördüyüm halı ağlımla qiymətləndirib sənə etiraz eləməyim, sənəcə qaraş. Sən bilmirsən nə var, nə yox. Və sənə danışır, bax, bu belə eləyir, bu belə eləyir, bu uşaq belə eləyir, bu belə eləyir, sən yoxsa ki, mən vurub öldürərdim. Aydındır? Aydındır, yəni sənin baxışların, sual verən, sən buradan dünya arasına internetlə baxırsan, işıqlar sonunda baxanmırsan. Allah Subhanahu wa Taala, aləmlər Rəbbi Allah, hər şeyi görür, hər şeyi eşidir və hər şeyi bilir. Nə eləyirsə, ədalətidir və yafu an kəthir. Çoxun da hələ əhv eləyir. Aydındır? Çoxun da əhv eləyir, hələ deymir. Aydındır? Lakin bəzi şeylər daddırır ki, başa düşək. Bə
Bəzi şeylere daldırır ki başa düşecek. Biz bilmirik. Biz bilmirik gecə klublarında ne olur o yerlerde. Orada neçə uşaqların başlarını alladırlar. Narkotik falan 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 falan. Sen bundan haberin yoxdur. Atmışsan böyle çayı koyarsan qabağa girsən bile. Öyleysen. Dünya Allah'ın. Yaxşısı budur ki sen inşallah işinle məşğul. Aydındır. Alemlere Rabbin işine karışma. Alemlere Rabbin işine karışma. Bütün işlerin asarı onun elindedir. Bəli. Bu sual ateistlerden ve deistlerden başka hiç kimden gelmir. Aydındır. Ateistler ve deistler. En yüngül cevabı da, en hafif cevabı da vermek ateistler ve deistlerdir. Bunu bilirsiniz. Bəzi zaman ateistler deistler şişirdi. Ateistler bir tane şübhə getirdiler. Şübhə getirdiler. Anam, sağlam olmayan ağıldan ne şübhə gelecek? Bunun özü nedir ki şübhəsizden olacak? Sakin, böyle bilmeyen de dini falan böyle söylüyor ki, o ne dedi o? Bu ne danışır? Heç ne deyir. Öz dediğini özünə qaytar. Ha, denen ki, məsəl, sən evə gəlsən, görsən ki, evdə vəziyyət qarışıqdır, hamı onu danlamışsan, döymüşsən, söymüşsən, gəlib sən etsən, zalımsan. Xoşun gələr. Deyirsən, yox, bir soruş gör, mən niyə belə eləyirəm, falan, fişə da. Sənə bir demək olmaz, sən Allah da layiqdir. Lə yusələm, mə yəfəl, baxım, yusələm. Allah etdilər, barədə soruşulmaz, onlar soruşulacaq. Bəli. Şeytanı da satmağa ne var mı başlayır? Dəlil nədir? Bəzilər deyir ki, orada şeytan yoxdur. Daşlarla qurba satmıyor. Yəni o hər şeyi iman edib qalıb şeytana daşatmaq. O sadəcə şey axtarır. Necə deyirlər? Yəni iman edib hər şeyi Allah'a və Rasuluna və qiyamət gününə, qədərin xeyrinə, şərinə bir dənə qalıb şeytan. Onlara iman eləsin, sonra şeytanı danışarıq inşallah. Şeytanı da taparaq inşallah, harada oturur. Öz qəlbində oturan şeytana daş atsın, oradakına gedər inşallah. Sonra? Yəni, niyə ki? 8 mart gəlir, Novruz gəlir, suallar aydındır. Gül vermək olar zəngib 8 martda. Deyəcəm, hə, vermək olar. Yəni, məndə də gəl, yox. Verən sana paru verdi, da özüm bilərsən. Mən niyə edir? Yəni, gül vermək istəyirsə ki, mən deyəm, hə. Deyir. Novruzda pişirilən şeylər, qardaşlar, bu məsələ, yenə getdik. Bu məsələ, aydın məsələdir, bu məsələ, bəlli məsələdir. Yeməklər əsli halaldır. O yeməklər əsli halaldır. Bacarsan, ehtiyat elə, çəkin. Yəni, sən götürsən, yesən, deməliksən, haram gedir. Yəni, bu məsələ çox da belə şey eləməyin, şişirməyin, tohid, əsas tohidə dəvət edin. Yəni, cəmatı tohidi başa salın. Biz işlə şərbanla dəvət eləməyə bilərik. Aydın, bizi tohidlə dəvət elədilər, dedilər daşlara, ağaclara getməyin. Sonra şəkər bura, hər elə qardaşı o şəkər bura yiyir, əlinuş olsun, sağ olsun. Yəni, əsas tohiddir, sünnədir, şəkər bura da... Bax, yəni, istəsən, yemə. Lakin kimsə yisə edin, haram yedin, nə bilim, sən belə şiddət eləmə. Əgər tövsiyə xarakterli danışmasa, danış xarakterli tövsiyə edin. Yəni, daha yaxşıdır ki, məsələn, iyulda yiyəsən, mayda yiyəsən və dekabrda yiyəsən, məsələn, belə. Bu, onların bayramı olur, sanki biz ona qoşulmuş kimi sayılırıq, belə filan, eyb etməz. Biz indi məsəl üçün, onlar desə gələ aşı da qoymayaq, paxlava deyirəm, aşı da qoymayaq, məsələ süfrəyə qoyuna xiyar, pomidor, süfrə, onun üçün düzəli baxı. Biraz geniş olmaq lazımdır, düzdür. O şeylər atributlardır, simvollardır. Şəkəri buradır, üstdəki naxışlardır, paxlava, bunlar simvollardır. Hansısa bir batil dinin. Lakin indi xəmirdən və şeydən ibarətdir, qozdan, funduqdan, belə. Bax, bax yəni. Yesən, deməri haram yedin, yeməsən də öz ixtiyarındadır. Bəli. Ateistlər deyirlər ki, imam gəlməsəydi, sən bilməyəcəkdin ki, pislik etmək olmaz. Hə. Etməsəydi ki, yerinə gəldə edəcəkdin. Yəni, İslam gəlməsəydi, bəli. İslam gəlməsədə mən bilməyəcədim bəzi şeyləri, bəzi haramları. Bəli. Bəzi haramlar və bəzi xəbərlər fitridir. Allah təala o insanın fitrətində yaradır. Bəzilər var ki, elmidir, onu öyrənməlisən. İslam gəldi, bizi öyrətdi ki, heyvanı Allahdan qeyrisinə kəssən haramdır. Allahdan qeyrisinə kəsilən yerlərdə kəssən haramdır. Bismillah deyib kəsməsən bilə-bilə ət yiyilmir. Aydındır, vurub öldürsən ölmüş cəmdə yeməyi haramdır. Bəli, mən bunu bilməyəcədim. Yox, mən bilməyəcədim. Sən biləcəydin, haradan biləcəydin. Aydındır, ona görə mən həmişə deistlərə sual verəm.
Xüsusən deistlərə. Deistlər deyir ki, yaradan var, posta bilmirik ki, nədir, kimdir, belə. Mən onlara sual verirəm. Yaradan var, amma sən bilmirsən kimdir. Sən bilmirsən kimdir. Mən bilirəm Allahdır, mənə görə Allahdır. Yəni, sən inansa inanmırsa özün bilərsən. O məni yaradan mənə xəbər verib. Öldürəcək, dirildəcək, mənə ruzunu o verir. Mən niyə yaradıb, xəbər verib mənə? Mənə kitab göndərib. Xaldini ki, düzəldirsə kitab qoyurlar ki, bunu belələsən düz olacaq, beləməsən xarab olacaq. Kondisioner falan hamısı, telefon. Kitabla göndərdə sənə, kitab göndər ki, abla bunu düzgün işləmək istəsən, belələ. Əks düzəlsən, sınacaq. Elə deyil, mənə kitab göndər, mənə xəbər verib mənim özüm barədə. Aydındır. Sən də deyirsən ki, yaradan var. Yaxşı, nə xəbər verib sənə özü barədə? Sənin bu yaradanın var, sən deyirsən, təbii ki, Allahdır, amma sənə görə. Nə xəbər verib sənə? Baxsa, səni yaradıb, başı başına bıraxıb. Nə xəbər verib sənə? Və ona dedim ki, birdən biri gəlib sənin qabağında otursa, sən də məsələn, ananla və ya həyat yoldaşınla parkda oturmasan. Və bacın və ailə. Biri gəlib bir qızla səfeh bir hərəkət eləsəsin qabağınızda. Sən onu necə qadağan eləyəcəksən? Necə edəcəksən ki, qadağandır o? Sənin dinin yox, sənin Rəbbin yox. Bilmirsən nəyi halal eləyib, nəyi haram. Nətər deyirsən, qardaş, bunu burada eləmə, gör tərəfdə elə. Deyir ki, vicdanla. Deyirsən, onun vicdanı da belə istəyir də. Sənin vicdanın belə, o qəbul eləmir bunu. Amma o vicdanı qəbul eləyir. Dəlilləri vicdandır. Yəni, okeyan o tərəfində vicdan yoxdur, məsələn, Amerikada. Getdin o tərəfə də çöldür, elə mənə burada 2000 km maskalandı birə. Çox uzağa getmək lazımdır. Sən ona necə deyə bilərsən ki, qardaş, örfümüz, adətimiz, millətimiz, nə bilim, cəmiyyətimiz, nə deyəmirik, sənin cəmiyyətim belə, mənim cəmiyyətim belə. Sənin ağlın belə, mənim ağlım belə. Sənin vicdanın qəbul eləmək, mənim vicdanım qəbul edib bunu burada eləmək. Sən ona qadağa qoya bilməyəcəksən. Amma sən Allah və Rasulunla, dinlə qadağa qoya bilərsən. Ona öz dinində, çünki Tövratda və İncildə də var bunlar. Aydındır. Aa, heç nə yoxdur. Allah mənə, bilirsiniz qardaşlar, bu deist və ateist fikirlərinin yaranma səbəbi əsas, mən günahı rahat eləyim deməkdir. Çünki hər bir müsəlman, hər bir mömin, hər bir cahil qəlbində Allah var olsun, hətta kafir, günah edib, günahın ləzzətindən soyandan sonra məni yaradan qabağında səhv elədim deyə bir fikir gəlir. O günahın ləzzətini tam dada bilmir. Ateistlə deyist deyir ki, bu ləzzəti də qaçırtmayım. İnkar eləyir, heç kimin qabağında sorğu sual olmayacam, heç mən belə deyək yoxdur. Şəkdən, yəni rahatda özünü belə deyə də yalana köpa inandırır. Aydındır. Lakin səfəkdir. Ağıldan naqisdir. Elhamdülillah. Biz ağılla və məntiqlə də olardan üstünük. Ona görə də əgər onlar deyən olsa biz heç nə etmirik. Birdən öləndən sonra heç nə olmasa, elə apardı, turladı, heç nə olmadı. Biz heç nə etmirik. Öndə yaşadıq normal, yedik, içdik halaldan, öldük, getdik. Amma birdən biz deyən olsa, siz batdınız. Hətta ağılla. Yəni, hətta ağılla belə, biz deyən olsa, siz deyən olsa, heç nə olmaz. Yəni, elə şey olmaz, biz ona küfür sayırıq. Etiqadın, lakin ağıl məntiqlə. Biz deyən olsa, yəni siz deyən, biz deyən. Yəni, belə deyək də, yəni, mən heç nə etmirəm, amma mən deyən olsa, sənə vəziyyətin yaxşı olmayacaq. Ona görə, Yahudi müsəlman xristiyan olur, müsəlman deyib ki, xristiyana bax, əgər İsa'ya inanmaq cənnətə aparırsa, mən İsa'ya inanam, cənnətə gedəcəm. Yahudi, əgər Musa'ya inanmaq cənnətə aparırsa, mən Musa'ya da iman eləmişəm. Birdən Məhəmmədə iman eləmək, sallallahu aleyhi ve sellem, cənnətə aparırsa, siz ikimiz də qaldınız, afsayt. Yəni, gedə bilməyəsiniz cənnətə? Ona görə ağınla da biz deyəndirizdir, hətta ağınla da, hələ mən daha şəriyyət və s. vələxir, bəli. Soyuqdayma zamanı, spektdən... Nə zamanı? Soyuqdayma zamanı. Spektdən vuruna, boğaza vurulması və yaxud kompleks etmək. Üstdən olar. Yəni o içəriyə ziyandır. Üstdə xeyri yev, xeyirlər var. Allah deyir, onda, yəni ziyan, onda xeyirlər var, amma çoxu ziyandır. Xeyirlər var üstdə. Aydındır, ziyan içəriyə, içəri hamısı ziyandır. İçəri hamısı ziyandır. Orada xeyirlər var, deyir, o içəri atmaq yox, üstdə. Üstə əyib etməzə, yarıya vurmaq və s. və ilə axır istifadə eləmək olar və namaz da qılmaq olar ilə. Məsələn, spirtlə bağladın, namaz qıla bilərsin. İçəridə, içəriyə ötürmə olar. Bəli, çöldə istifadə edə bilərsin. Sonra?
Rafiziler deyirlər ki, Rafiziler zalim hakimə itaat edirlər. Sonra o zalimi başqa bir zalim deyir, devirir. Və əslində bizim əqidəyə görə biz o kimçi devirib var. Onu biz artıq öldürməliyik. O diğer başa düşmüyor be. Hakimiyyəti alıb zində ona itaat edəməli. Bu şübhəni gətirir. Ama biz nə deyik? Əhlüsünnə və cəmaət deyir ki, hakim ola, hakim ola. Hakim olmaz ikinci. Onda hakim onu öldürtürür, hakim. Yəni o iddia eləyirsə artıq cəmaətdə yəni özbaşınalıq yaradırsa, hakim onu əmr eləyir, birinci başa salır, təbii ki, çağırır, izah edir, qəbul eləmirsə artıq güc tətbiq eləyir və bu da yəni artıq onun öz içtihadına, yəni öz belə deyə də baxışına və nəzərinə və ölkədəki vəziyyətinə aydındır. Baxışından sonra öz şurası var, o özü bilir işini, narahat olmasınlar. Birdən təqallüb olsa, təqallüb nədir? Yəni ki, inqilab eləyib o birisi gəlsə, aydındır, o oca olur başçı da, o oca olur başçı, so, o olur başçı da, əgər o götürürsə hakimiyyəti əlinə, o artıq olur başçı. Biz o necə yan öldürməliyik? Artıq başçı oldu axı. Başa düşməyib. Başçı olur, iddia etdiyi vaxt var, ha. Cəmaatı təfriqəçi deyə bölən vaxt var. Onda hakimin səlahiyyəti nədir Peyğəmbərsən? Onu öldürsün. Amma artıq iş bitdi. Yəni, inqilabla filan. Biz inqilabla gəlməyi düz saymırıq, ha? Əhlüsünə və cəmaat. Lakin olsa yəni. Gəlsə və istiqrar olsa hakim kimi və müsəlman ölkələr onu hakim kimi tanısa, artıq o hakim oldu. Çünki əhlüsünə və cəmaat etiqadındandır ki, hakimi başqa müsəlman ölkələrə hakim tanımalıdır. Bağdadı niyə hakim olmadı, sayılmadı? Heç kim onu hakim kimi tanımadı. Öz-özü xəlifə elan edir, heç kim mələ uşaqlarına başqa heç kim beyt eləmədi ona. Heç bir müsəlman ölkəsi demədi ki, sən müsəlmansan. Amma sən bizim prezidentdir, Allah razı olsun, Allah xeyr üzərində sabit eləsin. Odur, tanıyırlar onu müsəlman hakim kimi. Türkiyədir, aydındır, tanıyırlar onu müsəlman hakim kimi. Müsəlman hakim kimi. Saudiyadır, Misirdir və s. və ilaxır. Bunlar hakimləri bir-birlərini hakim kimi tanıyırlar. Aydındır. Əgər belə vəziyyətə çatsa, o artıq hakimdir, onu öldürürük. Və o birisi artıq düşdü də. İndi düzgün yolla düşdü, düzgün yolla düşmədi, bu artıq məsələ siyasidir. Əhlüsünnə və cəmaət deyir ki, hakimi seçir şura. Şura seçir, o düzgün yoldur. Və əhlüsünnə və cəmaət düzgün olmayan yollarda belə mövqey qoyub. Məsələn, saymır düzgün, hakim olurla hakim seçmək və inqilab eləmək. Hakimə qarşı bunu saymır əhlüsünnə və cəmaət düzgün. Amma əhlüsünnə və cəmaət deyir ki, birdən olsa və sultanlığı əlinə keçirsə, ordu və s. xidmə əlinə keçirsə, o artıq tanınsa dövlətlər arasında ki, bu artıq buranın hakimidir, əhaliyə ona tabi olmaq vacib olur. Nə deyir o? O düz başa düşməyib. O düz başa düşsədir, hafizə olmalıdır. Sonra? Abdüssalam Şüveyr Hansı danışır, o davam... Abdüssalam Şüveyr məhzəbçidir. Mənə gələn məlumatlara görə o sələfi deyil. O sələfi deyil, çünki məhzəbçidir. Xüsusən də Həmbəli məhzəbini təqlid eləyir. Təzə qardaşlar, çıxıb Həmbəlilər, xəbərimiz olsun. Həmbəli ya cudud, təzə Həmbəlilər. Bunun ərəb formaları var, bizə gəlməyib ələ. Ola bilər ki, yetişdirib göndərəcəklər. Təzə Şeyx Dimişkinə cırtdanları göndərdilər. Ola bilər ki, bunlardan da gəlsin, təzə Həmbəlilər. Həmbəli cudud, onlar da təkvirdə xavaricdirlər. Ad və sifətlərdə əşari şeydilər, naturididirlər. Əqidə də, mənhəc də, ixvan da Allah bilmədi. Adı Hənə bilə cüdud. Bunlar ərəb formaları başlayıb danışmağa. O, onlardan biridir. Sadəcə olaraq belə çox izhar eləmir. Çox izhar eləyənlər var. Adlarını bilmirəm, amma videolarda belə baxmışam. Bəli, gələcək hamısı. Bəli, inşallah Allah gətirməsin. Bizdə neymət nədir? Bizdə birinci sələfili yayıldı. Əhəmdülillah. Bu bizdə söz, yəni tələbələrdən, sələfilərdədir. Bu, böyük neymətdir, ha. İndi əşarilə gəlb girmək istəyir, naturidilər buradan şeylemək istəyir. Gözə ilişirlər ora, bura ki, efilə girsinlər. Yəni, yol sələfilərdəndir. Yəni, kim məşhur olmaqsa sələfilərə ilişir. Kim gözə problem varsa, məsələn, görməsən, Rafizi sufiyə rəddiyə verib.
və sufi rafiziyə belə şey yoxdur. Gedib baxın. Hamı deyir ki biz yaxşı yox. Niyə görə? Çünki sufi deyir ki ey Abdülqadir Ceylani həzrətləri. Bu da deyir ki ey Hüseyn. O burada 8 saniyə Ceylani çağırsa o da 2 saniyə Hüseyn çağırsın. Etiraz edə bilmirəm mən. Əhlüsünnə və cəmaə hamısını etiraz edən sələflər, onlar hamısı sələflərin düşmanıdır. Hakimiyyə söhbətində hamısında xurucdur bizdən başqa. Aydındır? Bəli. Bəs nə qədər ləcnə Ləcnə daimə də fətava dolacaq bəzən. Axı, iki dənə ver, bir bəsdir. Namazda gələn vəsvəsələrlə nədən mübarizə? Fikir vermə, namazda. Ümumiyyətlə, vəsvəsəyə qarşı münasibət fikir verməməkdir. Sən namazda, mən müxtəsər bir şey, sən namazda gəl ki, sən dördüncü rükəti qılmadın. Namaza qılıb qutarmışsan, getdin, oturdun məsələn, sonra çay içməyə, gəldi ki, sən deyirsən, dördüncü rükəti qılmadın. Vəsvəsə kimləndi? Şeytanla. Şeytana əslində sərf eləksən, o dördüncü rükəti qılmayasan. Yəni ona sərf eləyən odur ki, sən qılmayasan. Deməli, səni oynamaq istəyir. Aparır, qıldırır, sonra o qıldığın dörd kədir ki, deyirsən, ikidə təşəhhüdə oturmadın. O üçəsində giriş eləyib, baxsana. Kitabın müqəddiməsini yazıb orada. Sonra deyir ki, oh, gedim bir dənə səhv səcdəsi eləyim, gəlim. Bugün səni belə rahat bıraxdı. Sabah, ona görə İmam Əhməd Rahimovun vaxtında bir dənə kişi oldu, gəldi ki, ey imam, mən sübh namazını qılıram, sonra yenə qılıram, sonra yenə qılıram, sonra yenə qılıram, günəş çıxır. Deyir, sonra gəlir zöhür, zöhürü qılıram, zöhürü qılıram, hətta gəlir əsr. Əsri qılıram, məğrib, məğribi qılıram, işa. İşa anda... Deyir, niyə? Deyir, çünki bir də deyirəm ki, o qəbul olmaz, bu qəbul olar, bu qəbul... Deyir, o, sən namaz qılma, sənə namaz fərz deyil. Deyir, niyə? Deyir, Allah qələmi dəllərdən qaldırır. Yəni, sən nə namaz qılırsan? Aparır, adamı aparır bura. Ona görə Şeyx Abla Buxari dərslərin birində deyir ki, ümumiyyətlə Şeyx Abla Buxari halallıq vermir. Ya onun özündən eşidib danışmalısan, ya da kitabından oxuyub danışmalısan. Əgər mən sənə dedim, sən gedib danışmağa halallıq vermir Abla Buxari. Hələ, o da deyir ki, nə gəldi danışır Abla Buxari? Tanımırsan Abla Buxari? Bəzi də Abla Buxari bir şey deyir ki, nə gəldi, hə, belə, ya, ya. Deyir ki, mənlə nə qil eləmək, ya mən özümdən eşit, ya mən kitabdan oxu. Şeyx deyir ki, bir dənəsi var, Cami İslamiyyədə oxurdu, tələbə idi, oxşun, gəldi, oturdu, hədis fakültəsi filan, bir günü vəsvəsəyə düşdü, sonra belə, sonra camiyədən çıxdı, o mövzisi tərk edir. Deyir, indi, yəni Şeyx deyir ki, elə zənnəm ki, o kafirdindir, müsəlman deyil. Yəni, vəsvəsə insan o qədər apara bilər, hətta mən bir dənəsini görmüşdüm, İtalyalı tələbə idi bizdə. Adam dəstəmaz anında bütün cələbiyyəsi soğulurdu. Qüsurlu da şey video ilə alırdı. Baxırdı sonra görür ki, buranı gördüm, oranı gördüm belə. Namaz da imamın arxasında qıla bilmirdi. İmam elə ki, məsələsində rukudaydı, bu hələ qiyamda Əl-həmdü-lilləhi belə-belə hərflərdir. Birdən ayını düzdümərəm, qəbul deyil. Gedmişdi elə xəstələmişdi. Bir dəfə yanımda namaz qıldı, biz elə ki, ikinci rükətdədi, bu hələ rukuya təzə gedirdi. Çıxdım, dedim, mən heç demədim ona. Şeyx yanında da Şeyx Rastan soruşdum ki, Şeyx bu dedi, buna dəymə, hələ belə qılsın namazını. Buna desək ki, bu da səhvdir, səhərə kim burada yox. Yəni, qoy, qılıb geçsin evə. Yəni, buna desək ki, sən bunu da səhv qıldı, o elə bilir ki, düz qılır. Ha, sonra... Ay, çox oldu qardaş, sual duyacaq, keçdi. Vəcdi. Hə, ver, sual yerdən, yerdən. Ha, evə getmək sənə gəlsin qardaş. Bizdə çox bəzi müstəzədə imamlar şəxsiz şəxsiz qazanır, şəxsiz savq. Lakin qardaş soruşur ki, imamların arxasından çıxmaq. Məsələn, 10-cu rükətdə çıxmaq, 8-də çıxmaq, tamamlanmamaq 23-ü. Əfsəl tamamlamaqdır. Yəni, hədisdə gələn tamamlamaqdır. Allah onu bağışlayar və s. və ilaxır, məxfirət. Birdən zəifdir, ibadətlər güzə bağlıdır. Fəttəqullah məsəstadı, Allahdan bacardığınız qədər qorxun. Nə bacarsa onu edərsiniz. Hətta 4-dən geçsə də işə demərik ona. Aydın, ona işə demərik. Amma bizdən sorsa ki, hansı doğrudur, deyirik ki, axıra qədər qılmaq. Əgər o əcri, o savabı ixtilafsız götürmək istəyirsə, ixtilafsız. Çünki o birisi rəydə, aydındır, imamla tamam deyirsə, o birisi imam gəlir. Bu belə də biraz aydındır, biraz gəliz məsələdir. Amma tam imamla tamamlayıb çıxsa, bu artıq o əcri götürüb. İxtilafsız əcrə qaçmaq üçün, müsəlman da buna həris olmalıdır, qalsın qılsın. Birdən çıxsa, heç edəmək yox. Tövsiyə xarakterli deyərik. Deyərik ki, bəs tövsiyə olmur qılasa, amma getirsə heç edəmək.
Allah'a ne kadar bazar o kadar ibadet. Ne gücüz yatır ona. Gücünle ne satır? Düz dedi. Selaç orada 100 minbar kılacak. 5 mat verilə, 1000 mat gelecek. Yani dünya malı elədi. Ama əcir yoxdur. Mövzuna bağlı. Zahir kardeş yani ne? İbadet eləməyən birisi. Sayılır. Ona da əcir var. Olar. Olar kardeşim, olar. Bəli. Amin ve yâke. Yani ümre seferdi. Seferde sünneler, ratibe sünneler terk olunur. Ratibe sünneler terk olunur. Lakin bazı alimler kardeşler deyip ki sünneleri qıra bilirsen, ratibeleri. Səbəb? Səbəb yani adam həmişə gələ bilmir ona, 100 minə görə. Yani zöhrün sünnetini qılır, əsri sünnetini qılır. Bunu deyən alimler var, o da o məqsədlə ki, yani həmişə gəlmək olmur ona görə. Amma ən gözəl yol sünnədir. Ən gözəl yol sünnədir. Sənin sünnəyə tabi olub qazandığın əcri iki rükətdə tutamayasın. Sünnə Allah Rasulunun yoludur. Addım bu addım. Bəli. Allah razı olsun qardaşlar. Bəsdir.